Qurban bayramı günlərində ölkə üzrə 138 ünvanda qurbanlıq heyvanların satışı və kəsimi həyata keçiriləcək. Bu yerlərdən 80-ində həm kəsim, həm satış, 46-sında qurbanlıq heyvanların satışı, 12-sində isə yalnız heyvan kəsimi xidmətləri vətəndaşlara təklif olunacaq. Vətəndaşlar bayram günlərində saat 08:00-dan 20:00-ədək qurbanlıq heyvanları satmaq, almaq və ya kəsdirmək üçün qeyd edilən xidmətlərdən yararlana bilərlər. Bunu Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Mansur Piriyev qurban bayramı günlərində heyvan kəsimi və satışı fəaliyyətlərinə həsr olunmuş brifingdə bildirib. Və eyni zamanda bildirmək istəyirəm ki, agentliyin rəsmi saytında həmin ünvanlarla yanaşı, eyni zamanda ölkə ərazisində vətəndaşlardan əvvəlcədən qurbanlıq heyvanların belə deyək, cəmdəklərini, ətini əvvəlcədən sifarişlə qəbul edən satış şəbəkələrinin ünvanları dərc olunub və hər bir vətəndaş təkcə Bakı şəhərində yox, respublikamızın bütün bölgələrində hər bir vətəndaş agentliyin afsa.gov.az saytına daxil olaraq həmin satış şəbəkələrinin ünvanlarını görə bilərlər. Eyni zamanda onların yaşadığı ünvana ən yaxın belə deyək də satış məntəqələrinin ünvanlarını öyrənməklə əvvəlcədən bir neçə gün əvvəldən sifariş verə bilərlər və həmin satış şəbəkələrdə onları qurban bayramı günlərində belə təmin edə bilər. Və bildirmək istəyirəm ki, həmin satış şəbəkələrinin ünvanları və adları agentliyin rəsmi belə deyək səhifəsində qeyd olunub. Ancaq qurban bayramına bir neçə gün qalmış artıq həmin şəbəkələr, satış şəbəkələri özləri öz təbliğat, təşviqat işlərini aparacaqlar. Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Respublikanın baş dövlət baytarlıq müfəttişi Qalib Əbdüləliyev isə bildirib ki, Qurban bayramında 7 aylıqdan daha yuxarı yaşda olan xırda buynuzlu heyvanların kəsiminin həyata keçirilməsini tövsiyə edirik. Bu yaşda heyvanların ətinin zülal tərkibi insan qidası üçün daha əhəmiyyətlidir. Kiçik heyvanların, 4 aylıq, 5 aylıq yaşda heyvanların kəsimi aparılır ki, bunun həm adi halda, həm də Qurban bayramı dövründə bu cür heyvanların kəsilməsinin bir sıra mənfi xüsusiyyətləri var. Birinci, fiziyoloji olaraq tədqiqatlar göstərir ki, xırdabuynuzlu heyvanların ətinin bioloji tərkibi 7 aylıq yaşda və ondan daha yuxarı yaşda olanda insan qidası üçün daha yararlıdır. Bu yaşdan kiçik heyvanların əti, əzələləri hələli formalaşmaqdadır və orada bir sıra hələ yetkinləşməmiş kimyəvi maddələr, aralıq kimyəvi maddələr mövcud olur ki, bu, bəzi hallarda insan sağlamlığına zərərli təsir göstərə bilər. Qida Təhlükəsizliyi İnstitutunun İdarə Heyətinin sədr müavini Elina Sulyayeva qeyd etdi ki, Qurban bayramı günlərində laboratoriyalar gücləndirilmiş rejimdə fəaliyyət göstərəcək. Heyvanlar arasında hər hansı bir xəstəliyə şübhə yaranarsa, həmin heyvanların daxili orqanlarından nümunələr götürülərək Mərkəzi Baytarlıq Laboratoriyasına göndəriləcəkdir və dərhal müayinəyə cəlb ediləcəkdir. Qeyd olunan tarixlərdə bizim laboratoriyalarımız, yəni Azərbaycan Qida Təhlükəsizliyi İnstitutun laboratoriyaları gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəkdir və gətirilən nümunələr operativ olaraq müayinələrə cəlb ediləcəkdir. Bu il ilk dəfə olaraq işğaldan azad edilmiş zonalarda Zəngilan rayonunun Ağalı kəndində və Tərtər rayonunun Talış kəndlərində kəsim çadırları quraşdırılıbdır və bu çadırlarda Azərbaycan Qida Təhlükəsizliyi İnstitutun nəzdində fəaliyyət göstərən mobil tipli biotəhlükəsizlik laboratoriyaları da fəaliyyət göstərəcəkdir. Bu laboratoriyalarda seroloji, mikroskopik, fiziki, kimyəvi və hətta molekulyar bioloji müayinələrin aparılması üçün hər bir şərait vardır. Qeyd edək ki, Qurban bayramı ilə əlaqədar heyvanlar daşınarkən müşayiət edici baytarlıq sənədləri ilə təmin edilməli. Heyvanların satışı və kəsimi Qida Təhlükəsizliyi Agentliyi ilə razılaşdırılmış yerlərdə həyata keçirilməlidir. Həmçinin heyvan satılan yerlər və kəsim məntəqələrində baytarlıq sanitariya və sanitariya gigiyena tədbirləri gözlənilməlidir. Heyvanların kəsilməsində iştirak edən şəxslər isə müvafiq tibbi müayinədən keçdikdən sonra fəaliyyətə buraxılmalı və digər tələblərə əməl olunmalıdır.